karşılığı. Dur sit ulan o lan. Vezvaleyim bu. İsteyiniz mi? Bundan sonra biz yaşayacağız bu torpağı. Nece ki esirler boyu biz yaşamışız. Ötən il, deməli, oktyabr ayının 28-də vətən müharibəsinin düz 32-ci gününü yaşayırdıq. Yaxşı xəbərlər gəldi. Misal üçün, Zəngilanın, Füzulinin, Cəbrayılın və Qubadlının kəndlərinin işğaldan azad edilməsi ilə bağlı gələn xəbərləri nəzərdə tuturam. Bu günə bir nəzər salacağıq, həm də studiyamızın qonağı ilə birlikdə bütün bunları müzakirə edəcəyik. Təbii ki, təəssüfləndirici məqamlar da var idi. Xüsusilə Bərdənin bir daha raket atəşinə tutulması, təbii ki, Ermənistan silahlı qüvvələri tərəfindən itkilər, yaralılar oldu. Bütün bunları bir daha xatırlayacağıq. Erməni cinayətlərini də təhlil etmək niyyətindəyik. Əvvəlcə müharibənin 32-ci gününə özəl olaraq hazırlanan bir materialımız var. Əməkdaşlarımız hazırlayıb onu təqdim eləyək və izləyək. 2020-ci il 28 oktyabr, dəmir yumruq əməliyyatının 32-ci günü. Ötən günlər ərzində Azərbaycan bütün dünyaya arsenalının və hərbçilərinin gücünü göstərdi. Azərbaycanın qəhrəman oğulları döyüş meydanında düşmənin başına od əliyir. 32 gün ərzində hərbçilərimizin düşmənə endirdiyi zərbələr nəticəsində qarşı tərəf demək olar ki, bütün silah sursatını itirir. Müdafiə Nazirliyi açıqlama verərək, döyüşlərin cəbhənin Ağdərə, Xocavənd, Füzuli, Zəngilan və Qubadlı rayonları istiqamətində davam etdiyi və düşmənin itki verərək geri çəkildiyini bildirir. Bundan yanaşı erməni silahlı qüvvələri yenə də mülki insanlarımızın yaşadığı Tərtər, Ağcabədi, Tovuz, Gədəbəy, Daşkəsən və Qubadlı rayonlarını atəşə tutmaqda davam edir. Ordumuz isə bütün bunların qisasını döyüş meydanında düşmənə dərs verərək alır. Oktyabrın 27-sində və 28-də düşmənin xeyli sayda canlı qüvvəsi 1 ədəd OSA ZRK, 3 ədəd BM-21 qrad yayılım atəşli reaktiv sistemi, 6 ədəd D-30, 5 ədəd D-20 və 1 ədəd D-44 topu, 2 ədəd 2A-36 Giyasind B topu, 1 ədəd 120 mm-lik minatan, 1 ədəd konkurs tank əleyhinə raket kompleksi və 6 ədəd avtomobil texnikası məhv edilir. Ermənilər Bərdəni Smerç raketindən atəşə tutur. Baş prokurorluq açıqlama verərək, erməni terroru nəticəsində 21 nəfərin həlak olduğunu, 70-dən çox insanın yaralandığını açıqlayır. Prezident İlham Əliyev özünün Twitter səhifəsində Bərdədə həlak olan şəxslərin yaxınlarına səbir, yaralılara isə şəfa diləyir. Bu xain zərbənin qisasını layiqincə alacağını paylaşır. Ermənistan üçün nə əxlaq normaları var, nə şərəf, nə də ləyaqət. Baxın, görün, kimlə vuruşmağa məcburuq. Ümumiyyətlə, müharibənin necə aparılması barədə anlayışları da yoxdur. İraqa tətbiq olunan sanksiyalardan biri işğalçı ölkəyə tətbiq edilsəydi, münaqişə çoxdan həll olunardı. Bunu Prezident İlham Əliyev İnterfaks agentliyinə müsahibəsində deyib. O ki, qaldı Paşinyanın Pakistanla Türkiyə xüsusi təyinatlıları barəsində dediklərinə, burada Türkiyənin heç bir xüsusi təyinatçısı yoxdur. Bu barədə dəfələrlə demişəm. Buna ehtiyac da yoxdur. İndi onun ağzı o qədər qızışıb ki, güya hansısa Pakistanlı xüsusi təyinatlar var. Yeri gəlmişkən, buna görə məncə etiraz notası da alıb. Bu cəfəngiyyatdır. Elə şey yoxdur. Bu, əvvələn üçüncü tərəfi münaqişəyə cəlb etmək, münaqişəni beynəlmiləşdirmək və özünün alçalmış vəziyyətini örtbastır etmək. Cəhdləridir. Vətən müharibəsinin hər ötən günü cəbhədən yeni qələbə xəbərləri alırıq. Ordumuz hələ düşmənə daha 12 gün qanı duracaq. Studiyamızın qonağı var. Müzakirə aparmaq istəyirik. Hərbi ekspert Ruslan İmamquliyev ilə təhlillərimiz olacaq. Ruslan bəy, xoş gəlmişsiniz studiyamıza. Vətən müharibəsinin 32-ci gününü şərh eləyirik. Təbii ki, yayımlayacağımız video materiallar da olacaq. Xəbərlər gəlirdi həm işğaldan azad edən ərazilərimizdən bağlı, digər tərəfdən erməni cinayətləri də davam edirdi. Xüsusilə Bərdənin yenidən raket atəşinə məruz qalması ilə bağlı. Bərdə 5 oktyabr, 27 oktyabr və 28 oktyabrda erməni cinayətlərinin qurbanı oldu. Yaralılarımız oldu, ölənlər təbii ki, var idi. Həm biz torpaqlarımızı işğaldan azad edirdik, həm də bu tərəfdə belə bir cinayətlər təzahür edirdi. Ümumi baxış keçirsək əgər, günü necə şərh edə bilərik?
Həmin ərəfədə döyüşün artıq son mərhələləri sayılırdı. Çünki düşmən artıq tam bir qısqacı alınmışdı. Azərbaycan silahlı qüvvələri dərinliklərdə əməliyyatlar icra eləyir. Artıq bu sadəcə şərq-qərb istiqaməti deyil, bütün istiqamətlərdə əməliyyatlar gedir. Və bu əməliyyatın ilk günlərindən artıq düşmən uduzmuş sayılırdı. Nəyə görə? Çünki düşmənin bir sıra vasitələri sıradan çıxarılıb və ehtiyatlarının vasitələri hətta sıradan çıxarılmışdı. Hava hücumundan müdafiə vasitəsi ilə hava üstünlüyü bizdə və düşmənin kəşfiyyat adına istifadə edəcəyi bütün texnoloji vasitələri darmadağın edilib. Və düşmən əlində var idi, bəli, əməliyyat taktiki raketləri var idi, uzaq vuran artilleriya vasitələri var idi. Amma kəşfiyyatsız, görmədən bunu necə istifadə edə bilərsən, edə bilməsən. Bu son mərhələdə düşmənin əsas təşəbbüslərindən biri bizim müharibə sahəsi ilə heç bir aidiyyəti olmayan iri yaşayış məntəqələrimizə atəş zərbələri indirərək xaos yaratmaq, daxili təşviş yaratmaq, bir növü xalqla dövləti qarşı-qarşıya düşürtmək, içəridə bir qorxu yaratmaq, təşviş yaratmaq. Tam tərsinə biz gördük ki, istər Bərdəyə olsun, istər də daha dərinlikdəki yaşayış məntəqələrimizə endirilən əməliyyat taktiki raketlərlə raket zərbələri olsun, bunlar tam tərsinə dövlət, xalq və ordu birliyi və həmrəyliyini daha da gücləndirmiş oldu. Bu qısa xülasə, yəni bu ərəfədə artıq Azərbaycanda o var və həmin ərəfədə xalqdakı başqa bir məqam var idi ki, xalqdakı müharibənin bitməməsini istəməsi. Bu çox qeyri-adi bir şeydir. Yəni, bu hər millətə, hər dövlətə məxsus bir özəllik deyil. Döyüş gedir, Allah şəhidlərimizə rəhmət edəsin, şəhidlərimiz var. Hətta Bərdədə ki, o ərəfədə 20-nin üzərində insanlarımız qətl edilib, cinayət qurbanı olub və bir 50-60 civarı artıq yaralılarımız var. Və buna baxmayaraq nə Bərdəsi, nə Tərtəri, nə Ağcabədisi, nə Beyləqanı, nə Gəncəsi, yəni bunlar yəni bir şəkildə hələ də döyüşün davam etməsini istəyirlər. Çünki insanların içindəki o 200 illik qisası almaq əzmi və arzusu. Əlbəttə, mən indi ayın 28-də işğaldan azad edilən kəndlərlə bağlı siyahını sizinlə bölüşmək istəyirəm. 28 oktyabr 2020-ci ildə Vətən müharibəsinin 32-ci günündə Zəngilanın 1-ci ağalı, 2-ci ağalı, 3-cü ağalı, Zərnəli, Füzulinin Mandılı, Cəbrayılın Qazanzəmi, Xanağa, Bulaq, Çullu, Quşçular, Qaraağac kəndləri işğaldan azad edilmişdi. Siyahıda Qubadlının 3 kəndi var. Söhbət Qiyaslı, Əbilcə və Qilican kəndlərindən gedir. Siyahı bugün üçün də genişdir. Studiyamızın qonağı Ruslan bəylə söhbətə davam eləmək istəyirik. Təbii ki, bu kəndlərin tez bir zamanda işğaldan azad edilməsi, bunu ordu həyata keçirirdi, Azərbaycan ordusu. Müharibə başa çatandan sonra nə baş verdi? Azərbaycan ordusunun Türkiyə silahlı qüvvələrinə uyğunlaşdırılması prosesini biz dəfələrlə sizinlə və həmkarlarınızla müzakirə etmişik. Təxminən 10 gün bundan qabaq yeni bir hərbi hissə istifadəyə verildi, komando hərbi hissəsi, adını yəqin ki, düz dedim. Və onu da bilirəm ki, siz bu ixtisas üzrə hərbi təhsil almışsınız. Türkiyədə. O ixtisas üzrə Türkiyədə məhz kurslar keçmişik və mən buna keçid etmədən və bu Türkiyənin bir keçid yolumu demək istəyirdim. 2000-li illər idi, 2001-ci illərdə Türkiyədə artıq qərar qəbul edildi ki, Ali Hərbi Məktəbdən məzun bütün müharib siniflər komando ixtisası üzrə bu kursları keçdinlər. Və 2002-ci ildə eyni komando ixtisası kursu keçən Azərbaycanlardan biriyəm və bu dövrdə Türkiyənin təməl məqsədi ordunun içində bir yapılanma, növbəti bir mərhələyə keçidi yaratmalı idi. Yəni, normal iri korpus quruluşlarından komando, daha dinamik və çevik komando birlikləri şəklində dönüşdürmə. Nədir bu komando? Komando təlimlərinə baxılsa, komando təməl, komando ixtisas və bir sıra ardıcı digər təlimlər var ki, bu təlimləri aşağı-yuxarı xüsusi təyinatlı qüvvələrdə keçir. Və biz döyüşün gedişatında gördük Azərbaycan ərazi olaraq müqayisədə həm kiçik bir ərazi olması və buna baxmayaraq çox daha düşməninin olması, istər bugün havadarları sayəsində düşmənlər ortaya çıxsa da nəticədə düşmənlərimiz var. Və bu coğrafiyada güclü ola bilmək üçün biz kəmiyyətdən ziyadə yəni keyfiyyətə diqqət yetirməliyik və xüsusi təyinatlı qüvvələrin bu mənada orduya verdiyi töhfə və qələbəyə verdiyi töhfənin də nəticəsi məlumdur.
Bu sadəcə Azərbaycan ordusunda deyil, silahlı qüvvələrinin, digər qurumlarında da xüsusiyyətli qüvvələrin ortaya qoyduğu nəticə idi. Və bunlarla dönüşümlü bərabər inteqrasiya edə bilmək üçün, qarşılıqlı bir koordinasiya da ola bilmək üçün, demək ki, digər bölmələrimiz də ən azı onların səviyyəsi və ona yaxın səviyyəyə gətirilməli idi. Və bu mənada Türkiyənin bir təcrübəsi var, keçid təcrübəsi var 2000-li illərin başlanğıcından bu yana. Bugün Türkiye'de, Türkiye'nin cənubunda bir çox əməliyyatlarda, istər Suriyada olsun, İraqda olsun, əməliyyatda bu komando birliklerinin ortaya koyduğu nəticə də var. Və Azərbaycan bu nəticə adına həm ordunun təkmilləşdirilməsi və təcrübələrin paylaşılması və daha da büyük bir ordu yapısından küçük və dinamik, çevik ordu yapısına dönüştürülmesi için komando birliklerinin olması şərtdir ve biz ilk atılımları ve adımları görmüş olduk. Yani komando birliklerinin esas vəzifeleri neden ibarətdir? Biz yani mülki vətəndaşlar hərbi ilə bağlı bəzi şeyleri bilmirdi. Müharibə bizə çox şey öyrətdi. Xüsusi təyinatlarla bağlı, təyinatlılarla bağlı, quru qoşunları ilə bağlı, sonra hərbi dəniz qüvvələrinin xüsusi təyinatları ilə bağlı bir çox şeylərə belə deyək də, detalları bildik. Bəs komandonun xüsusi təyinatı nədən ibarətdir? Demək ki, komandonun devizlərindən biri də havada, qarada, suda, hər zaman, hər yerdə devizi var. Yəni ki, hər zaman, hər yerdə bütün istiqamətlərdə fəaliyyət göstərə bilərlər. Və bu, Azərbaycan döyüşlərdə də gördü bunu. Biz bu coğrafiyada baxsaq, dağlıq ərazilərdə, xüsusən də bizim yəni ki, o Şərqi Zəngəzur ərazilərində orada bir hərəkətlik və manevr edə bilmək üçün texnikaları heç bir şəkildə hərəkət edə bilmirsiniz. Və burada demək ki, yüksək bu cür ərazilərdə keçidləri icra edə biləcək qabiliyyətli personalların hazırlığına ehtiyac var. Nədir o personallar? Bu personallar istənilən hava şəraitində, istənilən ərazi və relifdə tapşırıqlar icra edə bilən personallardır. Və xüsusən də komandoların dağlıq ərazidə, yəni ki, xüsusi vasitələrdən istifadə edə bilər, yüksək ərazilərə dırmana bilmə və qar şəraitində döyüşə bilmə, soyuq iqlimdə, isti iqlimdə dayanıqlıq və güc qabiliyyətinin olması, su hövzələrindən keçərək döyüşləri icra edə bilmə qabiliyyəti olması ilə fərqlənəndir. Və biz bunu gördük zaten. Və Cəbrayıldan sonra Hadrutun azad olunmasında ki, Şiştax silsiləsi keçildi. Şiştax silsiləsində məhz xüsusi təyinatlı qüvvələr, onunla yanaşı kəşfiyyat bölmələri və hazırlıqlı həmlə taburları kimi bölmələr o döyüşlərdə iştirak etdi. Ordu korpuslarının bölmələri də iştirak etdi. Və bu ordu korpuslarının həmlə taburları olsun, kəşfiyyat bölmələri olsun, bu komando birlikləri tərzində yetişdirilən bölmələrdir. Və ümumi məzmuna baxılsa, daha qabiliyyətli, daha çox təlimlər keçmiş və bütün texnika və vasitələrdən istifadə edə bilmə imkan və qabiliyyətinə malik olan personal hazırlığından gedir söhbət. Biz vurguladıq, Bərdə şəhəri də raket atəşinə tutulmuşdu ötən ilin bugünü və xəbərlərə nəzər yetiririk. Hansı ki, ötən ilin bu vaxtlarında Müdafiə Nazirliyi rəsmi olaraq bəyan edirdi ki, düşmən Bərdə şəhərini raket atəşinə tutur. Humanitar atəşkəs rejimini kobud şəkildə pozan Ermənistan Silahlı Qüvvələri Bərdəni Smerç yayılım atəşli reaksiv sistemindən atəşə tutublar. Ölənlər, xəsarət alanlar var. Mülki infrastruktura ziyan dəyib. Təbii ki, onlar mülki infrastruktura, mülki insanlara zərər verirdilər, müxtəlif istiqamətli cinayətlər törədilər, amma buna qarşılıq olaraq Azərbaycan tərəfi mülki sadə vətəndaşları hədəfə almırdı. Yalnız döyüş meydanında öz işini icra edirdi, həm də Bərdənin qisası da alınmışdı ötəlin bu günlərində. O kadrlar indi bizdə var. İstəyirik ki, o görüntüləri bir daha xatırlayıq, bir daha ekranlara gətirək və elə o görüntülər üzərindən şərhlərinizi səsləndirin. Məsələ Bərdə növbəti dəfə vurulandan sonra döyüş meydanında bizim hərbçilərimiz Bərdənin qisasını deyək, sonra digər mülki şəhərlərin vurulmasının qisasını bax bu cür dəqiq zərbələrlə alırdı. Gördüyünüz düşmən hərbi texnikalarıdır, vuransa Azərbaycan hərbçiləridir. Vurulan məntəqələr arasında, daha doğrusu hədəflər arasında komanda idarə etmə məntəqəsində mən gördüm, səhv etməyəm, bir kadr var idi.
Ruslan müəllim, komanda idarə etmə məntəqələrinin məhv eləyirdik biz. Mütəmadi olaraq bu cür kadrların yayılmasının şahidi olurduq Müdafiə Nazirliyi tərəfindən. Məntəqələrin məhv edilməsinin məhv edilməsi, bax bunun əhəmiyyəti gəlin danışaq. Orada nələr necə idarə olunur əslində? Döyüşün gedişatında düşmən və uzun illər düşmənin hazırlığına baxaq. Uzun illərin hazırlığı şimaldan cənuba, sadəcə şərqdən gələcək təhdidə qarşı bir hazırlıq içində olan düşmən. Və ard-arıca eşolonlar üzrə mühəndis maneələri hazırlamış düşmən. Və bu düşmən normal bir açılımla, iki hansı ki, yəni örtmə xətti olsun, ondan sonra və digər birlik və hissələrin təyinatına uyğun olaraq bir müdafiə zolaqları və şəraiti yaratmaq. Və düşmənin ehtiyatlarının tətbiq edilməsi və belə bir taktiki əsaslarda düşmən buna bir hazırlıqlıydı. Və biz bu görüntülərdə görürük ki, düşmənin o planları darmadağın edildi. Niyə? Düşmən ehtiyatları tətbiq etmədən biz artıq onun dərinliklərdəki bir sıra komanda məntəqələrini sıradan çıxırırıq. Artıq ileri mövqələrdəki komanda müşahidə məntəqələrindən söhbət getmir, dərinliklərdəki. Və komanda məntəqələrinin bu cür sıradan çıxarılması ilə o cümlədən komanda məntəqələrinə dəstək ola biləcək müşahidə imkanı yaradacaq radar vasitələrinin sıradan çıxarılmış olması bu təbii ki, onun idarə etməsini pozmuş oldu. Komanda məntəqəsi vasitəsilə İdarə etmə təmin edilir və idarə etmə təmin edilə bilmədiyi halda darmadağın olmuş, hər hansı bir bölgədə bir düşmən var, amma bunun arasında bir koordinasiya yoxdur. Və bu koordinasiya edilməyən düşmən artıq bir parçalanmış düşməndir. Hətta bir-birini də vururlar. Onu, bələ, onların bir-birini vurma. Burada ona terminologiyə görə fratricide deyirlər, dost atəşinə məruz qalma, dosta xətər yetirmə. Onlar bir-birinə xətər yetirirlər. Bir-birlərini artıq düşmən olaraq belləyib, qarşılıqlı döyüşmə, yəni ki, sujetləri də oldu. Və təbii ki, bu gördüyünüz məsələlərdən biri hədəf müəyyənləşdirmək önəmlidir. Düşmən haqqında məlumatlı olmaq, döyüş sahəsinin kəşfiyyat hazırlığıdır. Düşmənin əsas döyüş sahəsinin kəşfiyyat hazırlığı aparanda onun komanda məntəqəsidir, idarə etmələrin təşkil olunduğu, düşmənin ehtiyatlarıdır, hansı ki tətbiq olunmadan qabaq ehtiyatları vurulması, kütləvi şəkildə düşmən tank kolonlarının vurulması, zirehli texnikaların vurulması, bunlar onun ehtiyatlarıdır. Və düşmən elə bir mərhələyə gəlir ki, sən artıq yarma, əks hücum əməliyyatları yarma icra edirsən, düşmən bir yerdən, bir nöqtədən sonra alaylarının ehtiyatını tətbiq etmək istəyir. Alayın ehtiyatı artıq yoxdur. Diviziyanın ehtiyatını tətbiq etmək istəyir. Diviziyanın ehtiyatı yoxdur. Çünki müharibə sadəcə bir düz xətt üzrə getmədi. Artıq bütün dərinliklərdə icra olundu. Burada da xüsusi təyinatların rolu, o cümlədən pilotsuz çoparaqların rolu görünəndir. Ruslan bəy, biz indi bir material təqdim eləyəcəyik. Qəhrəmanlarımızdan birinin döyüş yolundan bağlı Qazi Fərhad Səfərovdur. Gəlin onunla bağlı hazırlanan video materialı təqdim eləyək, izləyək. Daha sonra bu studiyada Ruslan müəllimlə müzakirələrimiz davam eləyəcək. Sentyabrın 29-da vətən müharibəsinə könüllü yollanan Fərhad Səfərovun döyüş yolu Füzuli istiqamətindən başlayıb. Qazimiz Şuşaya gedən yolda qəlpə yarası alıb. Elə olurdu ki, 052-nin qrupu ilə bir girmişik. Elə olub ki, bir qadan buraxıb gedib posta almışıq. O posta da dayanmışıq. Ermənilər nə qədər döşəsə də o postu buraxmamışıq. Çünki biz onların postuna yaxınlaşan kimi onlar silahları tullayıb qaçırdılar. Bəzən elə olurdu ki, maşınlara, postun özünə zəncirə vururdular ki, qaçmasınlar. Silahı qoyurdular, yəni ki, vursunlar. O da ki, alınmırdı, durub baxırdı sifətimizə, yazıq-yazıq baxırdı ki, gör, rəhmimiz gələcək, yox. Döyüş xatirələrindən danışan qəhrəmanımız düşmənin Azərbaycan ordusunun qarşısında dayana bilmədiyini və silahı ataraq qaçdığını deyir. Ola bilirdilər ki, biz dayanmadan postalarla gəlirik. Yəni ki, bir bax ki, o posta dayansın, posta ölsün, verməsin postu yox, elə bir şey yox idi. Elə olurdu ki, çıxırdılar, maykadan zatdan, ağ bir şey tapırdı, çıxardırdılar ki, yəni təslim idi, heç bir bizi vurmuyor. Onlar da bilirdilər ki, əsrlərə görə də, yəni ki, deyişik, izad olsun deyə. Qazimiz deyir ki, yaralanan əskərlər belə mübarizəni dayandırmaq istəmir, əksinə, irəliləmək üçün əmr gözləyirdilər. Valla, biz yaralı ola-oladı gedirdik qabağa, çünki amma komandirlər qoymurdu ki, çünki yaralınla çox gedmək olmur qabağa. Ya qan axmadan ölür, ya da qalır meşədə, ya da ki, çox adam da para bilmir,
Dik dağı qalxırısı, uzun dağlar qalxırdı. Doğma torpaqlarımızda zorla məskunlaşdırılan ermənilərlə də üz-üzə gələn əskərlərimiz düşməndən fərqli olaraq əliyalın insanlara toxunmur, müharibəni döyüş meydanında aparırdı. Biz ancaq girirdik otaqlara da görürdük ki, biz sizə elə qoyub elə qaçırdılar uşaqlar, kravat üstə qalıb, aç, sus. Düzdür, indi uşaqdır. Uşaq ağlı kəsmir, amma o böyüsə yenə də onun kimi olacaq. Amma biz onlara əl vurmurdu, deyirdi uşaqdır, onun günahıdır. 30 illik həsrətə 44 gün ərzində son qoyan igidlərimiz xalqımız üçün, illərdir öz yurd yuvalarından uzaq düşən insanlar üçün sinələrini sipər etdilər. Axşam elə olur ki, məsəl üçün, qəlbəmin ağrısı gəlir, deyir, amma bu qəlbənin ağrısı niyə gəlir? Çünki mən getdim, nə isə, ana, bazı, vətən uğrunda getdi, döyüşdü. Biz getməsiydi, kim gedəcəkdi? Heç kim. Gələ biz də gedib bu vətəndə canımızı ya fəda da eləsək, şəhid də olsaydıq, yəni, zato bilərdik ki, bu ləkən yenə də getdi bizim üstümüzdən. Çünki ermənilər bizim torpaqdaydılar. Yəni, istəsəmə uğurlu yaşayırdıq ki, biz alıb veririk ki, o insanlar əzabla, əziyyətlə, o yağışın qarının içində çıxıb, qaçqın olublar. O qaçqını suların üstündən getirirdi ki, çünki o torpaqda böyüyüblər, boya başa çatıblar. Yəni ki, tezdən o yerlərini qaytardıq. Onlar sevindikcə, biz onlardan çox sevinirik ki, onlar həmin öz doğma diyarındadır da. Zəfər tarixinin yazılmasında misilsiz xidməti olan Fərhad Səfərov cəsur döyüşçü, Füzuli, Cəbrayıl, Xocavənd və Şuşanın azad edilməsinə görə medalları ilə təltif olunub. Ruslan bəy, qazimiz Fərhad Səfərov çox maraqlı bir məqam vurğuladı. Mənim diqqətimi çəkdi. Elə o istiqamətdə istəyərdim ki, siz bir fikir bildirəsiniz. Qeyd etdi ki, xüsusi təyinatlarla birlikdə hər hansısa bir əməliyyatda iştirak ediblər. Ümumiyyətlə, bu müştərək əməliyyatlardan gəlin danışaq. Mən sizin elə dilinizdən eşitmişəm ki, olur hərdən. Müxtəlif qoşun növlərindən bir qrup yaradılır və o qrup hansı əməliyyata gedir? Bu Azərbaycan, belə deyim, Azərbaycan üçün bu bir yeni oldu, bu döyüşlərdə bu tətbiq olundu. Ümumiyyətlə, bunun taktiki adı gedir, taktiki şəraitdə buna qruplar yaradıla bilir bu şəkildə. Və bunun adı tapşırıq qüvvəsi gedir, ingiliscəsi task force. Bu döyüşün gedişadında bu qruplar, bunların adları adlandırıldı qruplar və qrupların tərkibində bütün qurumlardan, yəni ki, silahlı qüvvələr tərkibində Dövlət Sərhəd Xidməti, Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat, Azərbaycan ordusu içərisində xüsusi təyinatlar və qurumlar o cümlədən bu şəkildə qruplar yaradılır. Qrupların başına da əksər hallarda ali rütbəli generallar təyin edildi və istiqamətlərdə döyüşlər oldu. Və bir çox hallarda bəli, bu hallar olur. Hansı ki, ordu korpusunun bir motatıcı bölmənin, bir zabiti, giziri, əskəri xüsusi təyinatlı bölmə ilə və yaxud da dövlət sərhədində bərabər əməliyyatlarda iştirak etdilər. Belə bu hallar oldu və bu cür əməliyyatların əsas məsələsi burada odur ki, çətin məqam burada odur ki, müştərək əməliyyatların idarə edilməsi çox çətin məsələdir. Çünki burada dost ateşinə məruz qalma, dosta xətər yetirmə halları baş verməmək üçün yüksək dərəcədə koordinasiya edilmə olmalıdır. Rabitə vasitələrindən kodlaşdırılmış şəkildə mükəmməl istifadə edilmədi. Yəni, rabitə vasitəsində siz açıq hər istədiyinizi danışa bilmirsiniz. Kodlu olaraq, kodlaşdırılmış cəvdədə olaraq danışmalısınız və bunu bundan əvvəl təlim keçib və ya keçməməyinə baxmayaraq, bu döyüşün içində buna adaptasiya olmaq çox çətin şeydir. Bir də ki, qrupun başına təyin edilən komandir əslində o qrupu tanımır. Döyüşün gedişatında qrupla tanış olur, orada komandirlik məziyyəti var və bir çox hallarda da səfərbərlikdən gələn zabit, gizir və əsgərlərinin cəlb olunması, hansı ki, uzun dönəm adam mülkü həyatda öz işi ilə davam edir, bir anda sən ona üniformanı geyindirsən, əlinə silahını verirsən, döyüşə cəlb edirsən. Bu qrupların tərkibində bunlar da olub. Və burada komandirlərimizin yüksək liderlik qabiliyyətləri, məziyyətləri olmalıdır. İstənilən halda içəridə bir təşvişə düşənlər də olur, qorxanlar da olur, müəyyən negativ hallar da olur və bunu qarşısını alaraq onun sadəcə müsbət yönünü ortaya çıxartmaq, döyüş əzmini ortaya çıxartmaq bu komandirlərin işidir. Biz bunu döyüşlərdə yaşadıq, bu cür qruplar təşkil olundu
Və bunların adı, taktiki adı olaraq gedir tapşırıq qüvvələri. Ona görə də siz efirdə çox-çox hallarda, bir çox hallarda rastlaşırsınız ki, yalnızsa bir əsker deyir ki, biz xüsusi təyinatlarla bərabər əməliyyatda gedirik. Bəli, olub, bu hallar olub. Bir başqa qəhrəmanımızla bağlı da danışmaq istəyirik. Şəhidimiz Əmir Şah Əmirlidən söhbət gedir. Gəlin onu da döyüş yoluna nəzər yetirək. Əmirşah Səttaroğlu Əmirli, Vətən müharibəsinin 2904 qəhrəmanından biri, torpaqların azadlığı uğrunda başladılan əks hücum əməliyyatının iştirakçısı. 2002-ci ildə Bakıda dünyaya göz açan qəhrəmanımız vətənə olan borcunu ödəmək üçün hərbi xidmətə yollanır. 5 ayın əsgəri olan Əmirli döyüşlərə könüllü olaraq qoşulur. O, düşmənlə qarşı durmalardan birində ayağından yaralansa da, öz istəyi ilə yenidən ön xəttə gedir. Xəsarət alıb göndəriblər, 2 gün qalmayıb hospitalda, abratma özü məcbur qayıdı təzdən olur uşaqların yanına. Deyirdi, biz sual verdik ki, niyə görə qayıtın gəldin, qalmalıydın sən, deyirdi, mən sizi burada, mən orada, siz burada, mən dözə bilməz. Qayıtı deyir ki, gəldin yalnız. Şəhidimizin anası Gülnar Əmirova deyir ki, Əmirşah yardımsevər biri idi. O şəhid olduğu gün anasının yuxusuna gəlir. Şəhid olduğu gün gəldim işdən, çox yatdım bir anlıq yuxuma da yerdə. Gördüm, durub yatdığım yerin ayağında ki, mama, niyə yatmısan? Mən ağrıyıram. Elə bir qəfil elinə tərə ayıldımsa, ayıldım, gördüm ki, uşaqlarım, yoldaşım çövdə ağlayırlar. Olsa məndən yatdığıma görə gizləyiblər. Dedim, nə olub, nə xəbər? Dedi, bəs ataş, biz ataş deyirdik ona. Ataş yaralanıb. Amma o gün şəhid olub. Yuxumda da mənim, bir anlıq məni yuxudan özü ayıldı. Şəhidimiz ölümündən sonra vətən uğrunda Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Əmirşah Əmirli kimi bütün şəhidlərimiz torpaqların azadlığı uğrunda ölümün gözünə dik baxdılar. Düşməni diz çöktürən igidlər 30 illik işğala son qoyaraq öz adlarını ölkə tarixinə əbədi yazdırdılar. Xalqımız onları daima xatirələrində yaşadacaq. Möhtəşəm 44 gün davam edir və bir kadr da var idi Fidan. Ötən ilin bugünkü günündə ələ keçirilən düşmən qənimətləri əgər hazırdırsa, indiki məqamda bu qənimətlərin videosunu biz izləyək. Hansı artıq ki, görürük. Bəli, müharibənin 32-ci günündə Azərbaycan Silahlı Qüvvələri düşmənin hərbi texnikasını bax, bu cür ələ keçirmişdi. Bəzilərdən ələ keçirmişdi, bəzilərini qoyub qaçmışdılar bu baxımdan. Böyük əksəriyyətini qoyub qaçmışlar demək olar ki. İndi efirdə gördüyümüz qənimətlərin əksəriyyətini, bu maşın deyəsən var hərbi qənimətlər partında. Ciddi mənada hərbi qənimətlər qaldı, kürsatlar qaldı, texnikalar qaldı. Yəni, bəndə bu düşməndə hazırlığı var idi. Keçən dəfə bir qənimətlərlə bağlı material təqdim elədi. Hərbi səni nəzarətə götürmüşdü Azərbaycan Silahlı Qüvvələri. Orada baxanda görürdü ki, heç onlar bəzi silah sursatı döyüşmək üçün açmayıblar belə. Yəni, hazır vəziyyətə gətirməyiblər belə. Güllə qutuları var idi ki, ümumiyyətlə açılmamışdı. Möhürləri belə qopardılmamışdı yerindən. Bu baxımdan niyə onlar döyüşməkdən vaz keçərək, necə deyərlər, hərbi səni tərk eləmişdilər? Yəni, silah var, sursat var, niyə döyüşmürsə? Bu düşmən dediyim kimi, burada əsas məqam biz döyüşün içində düşmənin geri bölgəsinə tez bir zamanda artıq nüfuz etmiş olmağımız düşmənin o qaçmağa, döyüşməyə belə vaxtının olmamasına səbəbiyyət verdi. Və mənəvi psixoloji vəziyyət darmadağın edildi və fərarilik halları oldu. Ona görə də biz zəncirlənmiş əskərlər və s. görürük. Təbii ki, ona görə də onların o resursları istifadə edilə bilməmiş oldu. Ruslan bəy, biz sizə çox təşəkkür edirik. Dəvətimizi qəbul etdiniz, gəldiniz və vətən müharibəsinin 32-ci günü ilə bağlı suallarımızı cavablandırdınız, xatırlatma etdik birlikdə. Siz sağ olun, dəvətinizə görə Allah şəhidlərimizə rəhmət edir. Amin. Tamaşaçıların diqqətinə çatdıraq ki, hərbi ekspert Ruslan İmamquliyev studiyamızın qonağı idi. Biz isə efirimizi yekunlaşdırırıq. Sabah möhtəşəm 44 gün layihəsində vətən müharibəsinin 33-cü günü ilə danışacağıq. Təbii ki, Azərbaycan ordusunun qazandığı uğurlar, cəbhədəki son vəziyyət, erməni cinayətləri hər biri diqqətlə təhlil ediləcək. Odur ki, sabah da bizi izləməyi unutmayın, özünüzə də yaxşı baxın, hələlik. Görüşərik.
Bundan sonra biz yaşayacağız bu torpağı. Necə ki əsrlər boyu biz yaşamışız.